Salamlar. Kanalıma xoş gəlmisiniz. Bugün Nərgizlə açırıq videonu. Nərgiz burada əlinə keçəni alır və yerə atır. Afərin Nərgizə. Ay bala, niyə atırsan yerə? Ay uşaq. Hey. Da Nazlı dalaşa-dalaşa dərs eləyirik. Evdə yox idik. Getmişdik Qaqaşgilə. Evdən çıxanda tez tələsik. Dedim birdən yağış falan yağar. Paltarları suşulka evdə asıb getmişik. Neçə vaxt idi, həyat bizlə idi. İndi onun pastelini yığışdıracağım. Burada yatırdı. Nazlı da burada yatır. Yuxudan durub yerini yığmamışıq hələ. İndi öz yerinə keçirdəcəm Nazlını. Raskladuşkanı yığışdıracağım. Gecə gəldik evə. Yığışdırdıq. Daha doğrusu yatdı. Dedi elə orada yatıram. Orada da yatıb. İndi həyatın yerini toplayıb Nazlını öz yerinə keçirdəcəyik. Nazlı xanım, Duzlu xanım, çönün dərsinizi eləyin xanım. Həyat nə idi? Nərgiz, sən də söküb tökmə. Sonra xalagilə keçmişdik. Leyladan veşilkalar götürmüşəm. Böyük Nazlı üçün uyğun olanları. Nazlının paltarları hansılar ki cıqqılı veşilkadadır. Onları keçirdəcəm böyüyə. Bu paltarları yığışdırıb qatlamalıyam. Sonra nə etməliyəm? Bəlkə bizim pasteli dəyişdim. Hələ yığışdırmamışam. Bir sözdən heç nə yığışdırmamışam. Heç nəyə də həvəsim yoxdur. O Nərgizindir, səndir. Nərgizin paltarı Leyladaydı. Onu da verdi ki, apar giyindirərsən. Sənə uyğun deyil o Nazlı. Bəbək üçündür. Olmadı da. Keçən il bunu Nərgizə almışdı. Bundan birində Aylin üçün almışdı. Saxladım ki, Nərgiz hələ cıqqılıdır. Olmayacaq da ona. Aylinə geyindir. Aylininkində Mədişə geyindir. Başı domba oldu. Heç nə olmaz. Özün vurdun da. Keçən vaxt olmadı, geyindirmədi, qaldı. İndi verib ki, al özün geyindir. Elə Nərgizin qisməti imiş. Nərgiz geyinər. Aylin də özününkünü geyinər. Aylinlə Nərgiz elə eyni boydadılar. 1 yaş fərqləri var, amma eyni boydadılar. Bir çıqqan Nərgiz böyüyüb gəzsə, Aylindən fərqlənməyəcəklər heç. Aylin biraz cürcümüş qalıb, çox xəstələndilər bu il uşaqlar. Ay. O birisiləri də ver, day vermişkən aşağıdakiləri da ver anaya, yığışdırım. Deyəsən sən yatmasan mən heç nə eləyənməyəcəm. Su bastı oraları, yadımdan çıxıb. Deyən görüm. Dünən Nazlının otağını yığışdırdım, amma heç nə çəkə bilmədim. Çünki Nərgiz ağladı. Daha doğrusu apardım Nərgizi yatızdırdım, özüm də yatdım. Sonra durdum, yığışdırdım. Pasteli falan dəyişdim. Toparladım. Sonra çəkmədim heç nə. Sonra bu günlərim təzədən durmuşam, hər yeri yığışdırmışam, lazımsız şeyləri atmışam. Nə qədər kar-kağız yığılmışdı, boyuyub yığıblar. Onların hamısını istifadə olunanları, lazımsızları, hamısını yığdım, atdım. Ağ vərəqləri falan ayırdım, kitabları, dəftərləri səliqəyə saldım. Nazlı hal-hazırda dərsdədir. Belə otağını yığışdırdım, qapının dalına da o suşulkanı qoyuram. Paltar sərdiyim. Belə səliqəyə saldım. Oy, adını ilişdim. Nərgiz zilliyir. Böyük ehtimal ki, yenə indi heç nə eləyənməyəcəm. Nərgizi yedizdirim. Bəlkə çıxartdım çölə. Xadnoku da burada saxlayıram. Kaleskanı da bəzən gətirib burada saxlayıram. Hal-hazırda çöldədir. Sonra ütü masasını çıxartmışam. Güya ki, paltar ütüləyəcəm. Amma Nərgiz yəni imkan vermir. Qucağımdadır. Ütünü də çıxartmışam. Buraları da yığışdırmışam, amma toz soranlamamışam. Toz soranlayıb silmək istəyirəm. Güzgünü falan silmək istəyirəm. Yəni təmiz deyil. Bəlkə burada videoda görünmür. Biraz görünürəm. Baxın.
Neciz xanım düzcümdədir. Eləmə. Üstündəki mavi olan təzə bebeşindir. İnşallah Cavidanın. Bu arada soruşanlarınız var idi. Leyla hamilədirmi? Bəli, o hamilədir. Vaxtında da açıq qalıb. Bugün sabah bəbiş gəlir. Bu Nərgiz üçün almışam. Nərgizin ayaqları fontuşdu. Ona görə ayaqqabı tapmaq olmur. O qədər ayaqqabı içində bir dənə bunu tapa bildim. Dedim, eybi yox, heç yoxdansa olsun. İlk əqqaşlarıdır. Sonra bəlkə icazə versə, belə bir tac almışam ad günündə taxmaq üçün saçına. İcazə verməsə, keçi yığıb bunlardan vuracam, ulduzlardan. Sonra Nərgiz nə olar tərpətmədə. Bu adi örtüktür, nəzik ki yayda üstünə örtməyə. 6 manat 10 qəpiyə almışam. Bildiyiniz örtük. Sonra Nərgiz üçün belə bir don almışam. Ad günündə istəyirəm onu giyindirəm. İnşallah balamın ad gününü açacaq qalıb. 1 yaş olacaq. Da Nərgizimin donu. Belə bir dondur. Çox qəşəng, şirin yaraşır balama. Bunu da Nazlı üçün almışam. Şortik markadır. Çiçək. Çiçək. Nərgiz əl atır. Bu şortikidir. Belə. Bu da koftasıdır. Qaşlı. Qarası var idi. Bir də belə çəhrayı. Çəhrayı aldıq. Bu bilmirəm 10 yazılıbdı. Bilmirəm 10 yaşlı nədir. Nazlının üstünə tutub almışam. Yadımdan çıxıb. Ya 15 ya 20 manat almışdım. Yadımdan çıxıb. Tam dəqiq bilmirəm amma aşağı da ola bilər. Yəni 15 ilə 20-nin ikisinin arası da ola bilər. Dəqiq xatırlamıram. Üstündə etiketini qopartmışam qiymətin. Ona görə yoxdur. Şortikdə belə cicili-bicili. O gün mənə deyir ki, mama geyinim. Gəzin bunu. Deyirəm, ay qız hələ tezdir. Qoy yaxşı qızsın, havalar geyinərsən, tələsmə. Bir də fikir ondadır ki, geyinsin. Bundan Nərgizə də almışdım mən 2 dənə. Çox yaxşı, rahat olur. Yay uşaqları üçün. Kaleskoda falan gəzdirəndə, sərin olanda, eləyəndə üstünə örtmək üçün yaxşıdır. Eləmə Nərgiz. Eləmə. Eləmə. Eləmə deyən cimdə çüşür. Eləmə deyirəm çüşür. Eləmə deyirəm çüşür. Nərgizə su pişirmişəm. Burada paltar yuyulur. Burada paltarlar var. Paraşokum qurtarmışdı. Düşdüm Nərgizlə, Nazlı'yla paraşok aldım, gəldim. İndi bir asta yuyum. Su biraz soysun. Polu siləcəm. Birinci buranı plisoslayım. Nərgizə atım yerə. Ki sonra keçim o tərəfləri plisoslayım. Ona kimi Nərgizin supçası biraz soysun. Nazlı dərsdən gəlib, marketə düşüb, qayıtmışıq. Abbasını yeyib, indi dərsini eləyir. Soslandı da. Meymun soslanı, anasını hissləndirən soslan. Bu da qucumdadır. Haydi.
Bu arada qızlar, bilmirəm hər yerdə mi elədir, yoxsa Zabratda Ayhan marketdənmi? Mən Ayhan marketi ucuz bilirəm də, yəni hər yerdən ora ucuz olur adətən hər şey. Bu sarı bezlərdən pul silənlər 6 manat, 7 manat. Çox qəribədir, qiymətləri niyə bu qədər qalxıqdır? Başa düşə bilmədim. Rastınıza düşəndə siz də baxın, mənə yazarsınız görüm. Harda neçədir? Mən bunu bu evə köçəndə alanam. Dəyişmək istəyirəm də. Düzdür, kənarları cırılmışdı, tikmişəm, özü hələ də silir, qəşəng heç nə yoxdur. O barədə yox. Yəni istər-istəməz də yenə istəyirəm ki, əlavə olaraq dəyişim olsun. Bir dənə var idi, o tərk oldu. Tərk oldu deyəndə çöldə barədə istifadə elədim, mən onu tərk oldu. Ona görə istəyirəm ki, yenisini bundan dəyişikli. Bu arada yatağın altını silmədim, diqqət elədinizsə. Oranı çox vaxt gec-gec toz soranıram. Niyə? Çünki oraya yenə qarışqa dərmanı səpmişəm. Qarışqalarla hətta bu şkafın arxasına belə qarışqa dərmanı səpmişəm. Divanın arxasında köç hissələri səpmişəm. Çıxsalar biraz divanın alt hissələrinə yenə səpərəm. Qonaq otağında toz soranladım, yığışdırdım. Sonra təmizlədim. Stolun üstü belə. Nə var odur? Nərgizin yemək masası. Belə. Buranın da işimiz bitdi. Silənimizi aparaq. Burada 3 bacı dolma pişirirəm. Biraz yay şeyləri alıb gətirmişəm Leyladan. İndi onları düzənləyəcəm. Biraz yay qısa qolları gətirmişəm Leyladan. O şey Aylişə balaca olanlardan falan. Burada Nazlıdan qalma var, Fatihdən qalma var. Mediş geyinib, Ayliş geyinib. İndi Nərgiz geyinir. Oğlan qız qarışıqdır da hər şey var. Qarış-quruş yığmışam, nətər gəldi. İndi buranı səliqəyə salım. Demək ki, buranı yerləşdirdim. Uzun qollar, qısa qol bodilər, ümumiyyətlə qısa qol mayka və belə yarım qollar, yuxu şalvarı, şortiklər, kofta. Bunun üçün hamısı boğaz altından bağlanan papaqlardır. Sonra burada da uzun qol şalvar, dəst, adi koftalar, çöllük bayrıq, çöl bayır paltarıdır bunun da içində. Bunun içərisində kalqotkalardır, rozovu, ağ, belə də kapron falan. Bu da qara kalqotkadır. Paltarların altından geymək üçün. Bu uzun qol body, həm də uzun qışdır. Hələ bunun vaxtına, daha doğrusu olmur hələ ki, vaxtı da biraz var, yəni geyindirmək üçün. Burada corab, zakovka, belə təzə şeyləri, papağı, nəysə ki. Bu da çöllük bayrıq çəkməcəsi. Bəziləri də asılqandadır, Nazlının otağında. Bunlar
Aya digər saxlanacaq. Onu çantaya atıram. Ha. Ana. Günərgizi yatıştıracaqdım, yatmadım. Orada kalgutka, uzun qalın paltar. Ora yığıram çəkməcəyə, ona görə çöldədilər. Bu çorablar da ora gedir. Bu ağız silmə dəsmallarıdır. Bu da aşağınındır. Bu mətbəxə. Bunlar uje Leyla gilə gedəcək. Aha, tapdım. Bunu axtarırdım bayaqdan. Bu zibil. Bunlar da Leyla'ya.